Salam dostlar, hər vaxtınız xeyir olsun. Biz yenə Uzuntəpə ərazisində çəkilişdəyik. Buyurun, baxın, işıq nəzarətçinin nəzarətsizliyi bir fəqanın. Demək olar ki, elektrik naqilləri oldu da bərbat vəziyyətdədir. Demək olar ki, yola yaxın yerlərdə şunur normaldır. Biraz kənarda isə gördüyünüz kimi su səninə dəyər. Bu isə hər an təhlükə və ya yangına səbəb olan ziyan ola bilər. Gördüyünüz kimi, baxın, bu gündə bu vəziyyətdə elektrik naqillərinin olması olduqca bir abıcılıqdır. Biz Cəlilabad rayonun Uzuntəpə sakini, gözəl o Famil Məhəmmədoğlu, xahiş edirik ki, hal-hazırda biz Heydər Əliyev prospektində yaşayırıq. Oradan dəmi yoldan 200 metrə kənarda. Bu işıq naqillərindən işıq nəzarətçisinin məlumatı yoxdur ki, hal-hazırda biz aybayda ödənişlərimizi eləmişik. Burada 2018-2018 ilin mart ayından yaşayırıq. Öz vəsaitimizə çəkdiyimiz işıq naqilləri ilə indiyənə qədər də bu vəziyyətdə yaşayırıq. Hal-hazırda yəni işıq naqillərinin keçdiyi, bağlandığı dirəklərə baxa bilərsiniz. Kədən düzəltmişik ki, evlərdən biraz kənar olsun. Yəni gördüyünüz kimi bərbad bir vəziyyətdədir. Cəlləbəy rayonu Uzuntəpə kənd sakini Şükürov Hafiz Məhərrəm oğlu. 10 illərdir ki, biz Heydər Əliyev prospektinin sol hissəsində yerləşən küçədə, Qaqarin 2 küçəsində yaşayırıq. Hal-hazırda bizim küçənin elektrik enerji xətti bərbad vəziyyətindədir. Xahiş edirik bu haqqında bizə köməkli, bunun bərpa olunması haqqında bizə köməklik edin. Dəfələrlə bizim elektrik enerji vəziyyətdə olduğunu nəzariyyətçiyə məlumat vermişik. Amma bu dediyimiz məlumatlar hamısı baxımsız qalmışdır. Bu haqda bir tədbir görəsiniz. Bizim indi elektrik enerji xətti təhlükəli vəziyyətdə qalıb, hər bir zaman burada xəta baş verə bilər. Əmirov Rasim Əhmədoğlu, mən də bu küçə sakiniyəm. Xahiş edirəm, bu elektrik naqillərinə bir nəzər yetirəsiniz, bunu bərpa eləyəsiniz. Küçənin körpə uşağı var, ondan sonra böyücü var, yağışı var, qarı var, burada qırılıb yerə düşə bilər, kimisə tok vura bilər. Yəni, bunlar hamısı bərbad vəziyyətindədir. Xahiş edirəm, buna bir nəzarət edin. Abdullayev Cavab, inşallah oğlu. Bu küçədə yaşayan adamam. 16 ildir buradayam, 16 ildə bu bərbad vəziyyətdədir, qardaş. Baxın, bu navesə yapışır, bu şunurlar. Buna bir dənə baxın, nəzarət edin. Görün, hələ burada insan yaşar, yoxsa yaşamaz. Bax, Şəhzadə Rəhmi Eldar oğlu, mən də bu küçədə yaşayıram. Qonşularımın dediyi kimi, elektrik xətləri bərbad vəziyyətdədir hamısı. Uşaq var, böyük var, yəni qışda belə qırılıb xətlər də hamısı. Rasiyada dəfələrlə demişik, baxmayıb. Heç bir iş görməyiblər burada. Yüksək gərginli xətlərdir, evlərin, naveslərin yanından keçib hamısı, bərbad vəziyyətdədir. Yəni. Qarda sürtür, nağarzad verir orada, çıngızad verir, hər bir an yəni, tok keçirə bilər. Əli Vərastan, mən də bu küçənin sakiniyəm. Dəfələrlə elektrik şəbəkəsinə müraciət eləmişik işıq idarəsinə. Hətta 5 dənə müdür dəyişmək şərti ilə hamısına da qonşular haqqı gedib müraciət eləmişik, bizə işıqlara baxan yoxdur. Sizdən bir xahiş edirik, bizə birinci kömək eləyəsiniz, bu bərbadlılığı ortalıqdan götürəsiniz. Yağış yağanda orada dəmir dirəyə bağlanıb çıngı verir. Uşaq var, böyük var, qadın var, əli dəyər, qoca var, yaşlı var. Bizə bunu kömək düzəltməyəcək, bizə kömək eləyəməyəcək, sizə xahiş edirik. Dəfələrlə neçə də nəzarətçi dəyişib burada. Hər nəzarətçiyə bu işığın bərbad olmağı haqqında müraciət eləmişik. Ayda 2 dəfə şot yazır, hər ayda 2 dəfə müraciət edirik. Xahiş edirik, bunu bərbadlıq ortadan götürəcək. Bu vaxt heç bizə kömək eləyən də yoxdur. Bir dənə sizdən xahişimizi bu işıqları düzəltməyi sizdən rica edirik.